Hoş gördük dəyərli izləcilər. Bu videomuzda elektrolizə aid testlərin izahı olacaq. Elektroliz mövzusundan test izahları edəcəyik. Birinci sualla baxırıq, yəni birinci suala baxırıq. Natrium bromid məhlulunun elektroliz zamanı katodda anion reduksiya olunur. Natrium bromidin elektrolizində yəni suda məhlulda elektroliz tənliyini yazsaq, katodda hidrogen, anodda brom özü əmələ gəlir və məhlulda e, natrium ionu əsas əmələ gəlir. Yəni katod, anod və məhlul yazsaq. Deməli katodumuzda hidrogen ionları redüksiya olunaraq hidrogen qazı əmələ gətirir. B variantı. 2-ci sual: Kalium sulfat məhlul elektroz zamanı anodda hansı ion oksidləşər? Kalium sulfat e, oksigenli duzdursa demişdi ki, anodda oksigen qazı əmələ gəlir və oksigen qazı da nədən əmələ gəlir? E, hidroksid ionlarından əmələ gəlməlidir. E, A variantı olacaq. Üçüncü hansı duzların suda məhul olan elektroliz zamanı məluldə turşu alınar? Bu tip duzlar 2 növ idi. Ya həm e, orta aktivlərin, oksigenlərinin də var idi həm orta aktivlərin oksigenlərini də var idi, həm də passivlərin oksigenli duzlarında, passiv metalın oksigenli duzuda 2 və 3 də verilib, 2 və 3 B variantı olacaq üçüncü sualda, dördüncü sualda ə, natrium sulfat duzunun suda məyus zamanı elektrodlarda hansı maddələr alınır? Natrium sulfat aktiv metalların oksigenli duzları elektroliz etdikdə duzları elektroliz etmir. Duz elektroliz etmir, su əvəzində onun elektroliz edilir. Ona görə katodda hidrogen qazı ənotta isə oksigen qazı əmələ gəldiyi üçün cavabımız b variantı olacaq. 4-cü sualda 5-ci <coughs> suala baxaq. Hansı sırada olan hər iki duzun suda məelektrod zamanı katodda yalnız hidrogen alınar? Hidrogen katodda yalnız hidrogen alınan ıı, metalların duzları, hansı metallar deyək? Lityumdan aktivist sırasında lityumdan alüminiyuma qədər, yəni lityum E, kalium, kalyum, kalsiyum, natrium, e, taşı devam edilen magnezyum ve alüminyum. Bura kadar yani bu aktif götürülür ona göre. Bunların bu yazdığım metalların e, elektro yani tuzların sudan yani elektrolizinde katotta yalnız hidrojen ayrılır ki bu tip metallar da burada verilip C variantında 5 olacak. Yani aktif metallar. 8-ci sualda bir cəməldə bu zaman qatda metallar hansı ardıcıllıqla ayrılır? Bu ardıcıllığı yenə yəni, də metalların aktivliyi sırasını bilmək lazımdır. Burada metalların aktivliyi sırasında qeyd olunub ki, aktivdən passivə doğru oksidləşdiricilik artır, yəni reduksiya olunma artır. Demək, bir neçə əgər duz verilibsə, metal duzu verilibsə və burada 1-ci katotda ən passivi ayrılır. Yəni ən passivi burada gümüş, daha sonra mis və qurğuşun gələcək. Ona görə cavabımız E variantı olacaqdır. 7-ci sual. Kalium sulfidin suda məelektrolizində zaman anaftans maddələr kalium sulfid, kalium sulfidin elektrolizində katotda aktiv metalda hidrogen anotda kükürd özü plus məhlulda bu duzlarda qələvi əsas amələ gəlir. Ona görə də elədirsən anotda hansı maddədir ayrılır? Kükürd özü A variantı. 8 var hə, gedir. 8 hansı kation daha güclü oksidləşdiricidir? Daha güclü oksidləşdirici dediyimiz kimi daha passivi olmalıdır. O da 8-ci sualdır. <laughs> Burada daha pasif kızıl A variantı. 9. Karşıcıdan ben Katotta hansı madde? Katotta dediğimiz şimdi burada aktif metallar sırası yani kalyum, magnezyum hemen bölücü aktifler sırasında da ona göre burada hidrojen gazı ayrılmalıdır. 10. Sual her şey zaman Katotta yalnız metal ayrılır. Bu pasif metallardadır. Yani yalnız metal ayrılır. bölcüde de yine yani, pasiflere olma alıcı Pasif metallarımız da burada CD və gümüş C variantı olacaq. 11-ci sual. Natrium xlorun sulama elektroliz zamanı elektrolarda hansı maddələr ayrılır? Yenə də baxsaq, aktivlərin oksigensiz duzlarıdır. Bu zaman metala görə hidrogen, xlora da isə oksigensiz olduğuna görə xlor özü B variantı olacaq. 12 də oxşar sualdır. 13 Hansı kation elektrozu daha asan redüksiya olur? Bunun haqqında dedik ki, daha passivi. Bunların arasında daha passivi E variantı. 14 ıı, Anionların da oksləşmə sırası verilib nəzərlərdə. Hansı ion məhlul elektroz zamanı oksləşmə qabiliyyəti daha, yüksək, daha yüksəkdir? Həmin sırada kükürd birinci gəlir, sonra yod, sonra brom, xlor, hidroksid və digər oksigen turşqalları, lap axırda fluor gəlir və ə onda daha yüksəkdirsə burda cavabımız y, b variantı 14də olarsa 15-ci sual. Mis 2 sulfatın elektroliz zamanı elektrodlarda hansı maddələr ayrılır? Passiv metaldır, metal oksid, oksigenli turşudur, oksigen, yəni metal oksid, a variantı olacaq. 16 oxşar, yəni bunlar artıq bu tipli sualları, yəni bəs siz həll edə bilərsiniz. Yəni o, sadəcə metalların aktivlik sırası, həmçinin orada haniyələrin oksləşmə sırasını öyrənmək lazımdır. 19-cu sualda nə deyir? Hansı prosesin köməyi ilə sənayədə natrium və xlor alınır? Bu nəzəri mövzularında qeyd olunub. Natrium və xlor elektrolizlə alınır. E, yəni nəzərlərin keçəndə qeyd edəcəyiniz. 20-ci sual hansı prosesin köməyi ilə qələvi metallar alınır? Bu da D variantı elektrolizlə alınır. 21 də oxşar, hə. Hansı tozun üstündə məhl eləfə zamanı katodda su redüksiya olunur? Katodda su redüksiya olunursa, bu ancaq yəni hidrogen əmələ gətirir ki, bu da aktiv metalların, yəni məv aktiv deyəndə yani litiumdan alüminiyuma qədər olsun. olan metallar çox geniş qeyd edilmişdi. Cavabımız E variantı, aktiv metaldən yani E variantında olacaq. 2-ci katod hissə metala aiddir, anod hissə isə turşu qalığı ilə götürür. Yəni hesablanır, yəni təyin edilir. 22-ci sualda hansı növlə elektronu anodda su oksidləşir? Bu oksigen oksidləşirsə, su oksidləşəndə də anodda oksigen əmələ gəlir. Bu oksigenli duz olmalıdır. Cavab C variantı. 22, 23-ə baxaq. Oxşar sualdır, bunu da tapa bilərsiz. 24 X maddəsini müəyyən edim. Yəni burada Bu tip duzlarda passivlərin oksigenlərində turşu hansı duzun turşusunu düzəltsə, o turşu, yəni H2SO4 özü əmələ gəlir. A variantı olur. 24-də, 25-də də oxşardı. İndi də nə olduğunu biləcəksiniz. 26-da hansı sıra də metal, ion metal ionları, oksidləşdirici qatısının artma sırasıyla düzülmüşdür. O sıralamanı bilmək əzver öyrənmək lazımdır. Aktivdən passivə doğru düzülüş olmalıdır. Burada da D variantı olacaq. Yenə yəni, sorulmanı deyirəm. Əzbər öyrənmək lazımdır. 27 hansı maddələr sənadır elektrod üsulu ilə alınır? Yenə deyirəm, bunların nəzəri mövzular, qor aktiv metallar, xloridlər xlor tadorsu üsulu ilə alınır. E variantı olacaq. 28 hansı al həssas metal elektrodlarda hidrogen və oksigen ayrılır? Hidrogen və oksigen Demə, aktivlərin oksigenli duzları olmalıdır. E variantı aktivlərin oksigenli duzları. 29-da da oxşar sualdı. 30. Həmçinin Hə, burada 30-da deyir cans qarşı bu qaduzlar qarşılığı eləb suda məhlul elektroz zamanı elektrodlarda ilk anda hansı maddələr ayrılır? Elektrodlarda ayrılır aktiv metal olduğu üçün hər üçü hidrogen ayrılacaq katodda. Anodda isə Ə xlor əvvəl özü ayrılır, sonra oksigenli duz olduğuna görə oksigen. Onda cavabımız oldu D variantı. Hardçılığı demir ümumən hansılar ayrılır? Onu qeyd edilir. Yəni D-yə soruşur bizdən testdə. Yəni 30-cu suala cavab D variantı. Hə, bağışlayın, yox, səhv dedim. İlk anda deyir, bağışlayın. İlk anda onda olacaq. Bu da D variantı olmaz. İlk anda dediyinə görə hidrogeni bildik. Katodumuzda metallara görə aktiv metallar da, anodumuzda isə xlor varsa, xlor birinci alınacaq B variantı. 31-ci sualda hansı radikal ionlar məhlul zamanı? Hə, bu da ardıcıllığın dediyimiz ardıcılıqdır. Burada qeyd elədikimiz. Həmin ardıcılıqda B variantı olar. 32-ci hansı duzlanışda elektroliz zamanı məhlulda əsas alınar, əsas alınar deyir. Demək, ə, onda aktivlərin oksigensiz duzlarında olur o əsaslar, yəni aktivlərin oksigensiz duzları. 2 və 4. Keçid alağ 33-cü suala. Tərkibində sink, qızıl, mis ionları olan məhlulları yox zamanı ionlar hansı cəhətlərə keçsələr? Bu vaxt da yenə keçid elədi. Yəni bu sualları passivdən aktivə doğru düz düzməyi tələb olunur sizdən 35 Hansı duzusu da məğnə elektroz zamanı turşu alınır. Dediq bu haftada turşu yəni burada mən bunları sözlə qeyd edirəm turşu alınır aktivlərin aktivlərin e daha doğrusu orta aktivlərin oksigenli yəni duzlarında. E məsələn, dəmir 2 sulfat ortaq tiklərin oksigenlərini bir də alınır passivlərin e, oksigenli duzlarında. Məsələn, passiv metal oksigenli turşu duzu. Ona görə burda cavabımız 35-də C variantı olacaq. 36 hansı üçün selektiv zamanı turşu alınır? Bu da oxşardır. 37. Katodda yalnız hidrogen alınır. Yenə yəni, bu aktiv metallar olmalıdır. Alüminiya qədər olan metallar D variantı. 38 yəqin ki, hə, oksigen alınır. Oksigen oksigen alınırsa bu oksigenin də duz olması lazımdır. Tərkibində duzun yəni oksigenli turşunun duzu olmalıdı. A gedir burda da bu maddəyə görə gedir. B-də buna görəcək də buna. D-də buna. E variantı hamısı oksigenlidir. E variant olacaq 39. Burda 39-dan 41-ə qədər yəni suyun elektrolizin gedir anca həmin duzlarda bu da ancaq qeyd etmişdik ki, aktiv metalların, yəni alüminiya qədər olan metalların oksigenli duzları olmalıdır. A ah, aktiv metalın oksigenli duzu. Cavab olur burada B variantı. Digər variant testlərdə, yəni buna uyğun hesabla tapa bilərsiz. 42-ci sualda demək, kationların soldan sağa oksidləşdiricilik xassəsinin azalma sırası. <tuh> Bu artı yenə qeyd elədi. Azalma sırası, yəni burada artıq azalmanı deyir. Yə aktivdən passivə doğru e, düşəcəksiniz. Cavab burada 42-də B variantı. Soldan sağa oxidləşdiricilik xassəsinin azalma sırası verilib. demək, oksitleyiciyici azalırsa həredüks yolunma azalmalı, azalmalıdır. Yenə passivdən aktivə doğru D variantı olacaqımız. Burada azalma deyir, artma sırası. Əslində bu əvvəlki sualanan, yəni, suallarla, yəni 33-cü suallarla ox şahırdır. Yəni burada artma soruşmur, reduksiya olunması soruşur. Burada da passivdən aktiva doğru düzülür. Yəni 42-ci sualda da həmin sualdır. Yəni oksidləşdirici reduksiya olunma azalması sırası. Yəni də passivdən aktiva doğru D variantı olacaq. 43-cü sualda qablardakı XY maddələrini müəyyən edim. Burada əgər işıq yanırsa, demə el elektrolitdir. Burada yanmırsa qeyr-elektrolitdir. Burada cavabımız elektrolitlərimizi seçsək X maddələrindən DY olur. Qeyr-elektrolitlər isə burada cavab E variantı çıxır. Spiritdir, spirt olacaq. 44-cü suala baxaq. Demək, natrium sulfidin elektroliz elektrolizə gedilənib. Hidroliz etdikdə zəif turşu və güclü metal turşusu, zəif və çox əsaslı turşuda oncu birinci mərhələsində xımız natrium hidro sulfid olacaq. Aktiv metalın oksigensiz turşusu, turşunun duz olduğuna görə turşu qalığı özü burda bəsit maddə halında alınacaq. Ona görə cavabımız burda İdrosel hüceyrəsi D variantı olmalıdır. 45 də oxşardı, yana buna uyğun edə biləcəksiniz. 46-ya baxsa, demə burda deyir, qarışığın üstünə mənim elektroz zamanı katoddan s metalı katodda metallar hansı ardıcıllıqla ayrılır? Yenə də bu dediyimiz kimi passivdən aktivə doğru bunu düzmək lazımdır. 47-də isə anionların yəni bu anodda hansı ardıcıllıqla ayrılır? Burda da yod varsa birinci yod daha sonra oksigen ayrılacaq A variantı 47-də olacaq cavabımız Sağ olun dəyərli izləyicilər növbəti videoda da ardını izah edərik